Osmanov Xamis Babaoğlu, 58 yaşım var. Ağrılar üç gündür bu ayağım bu hissəsindədir, dizdən aşağı hissədədir. Yəni addım atıb yerimə çox çətinlik çəkirəm, heç yeriyə bilmirəm demək olar ki. Səhərlər iməkləyə-məkləyə sanuzilə girə bilirəm. Ya ağrı kəsici iğnədən sonra bir balaca özümü toxtalayıb, bir tərə ayağa qalxıb, nəsə bitkə çaydan çörəkdən yiyə bilirəm. Amma yerimək çox çətinlik çəkirəm, yerimək üçün. Bu nə oldu, nədən sonra başladı? Bel ağrı baş verdi məndə, bel ağrısı. Məndə bir neçə illərdir ki, bu belimdə belə ağrı tuturdu. Sonra mən o iğnə ilə blokin verim ki, vurdururdum. O vasitəsilə haradasa ötüb keçirdi. Amma bu zaman bel ağrısı iğnə də vurdum. Sonra bu ayağıma verəndə, məndə biraz şübhə doğurdu ki, bu başqa bir şeydir. Xamis bəydə deməli, belində 4-cü bel fəqərəsini, 5-ci bel fəqərəsini yırtıq qopub, sekvestrasiya olunub, ayağa gedən siniri qurudur. Ona görə Xamis bəy əyri gəzir. Ayağında parizi var, pəncəsində zəifləməsi var. Biz təcili olaraq əməliyyata götürəcəyik. Haradasa 15-20 dəqiqəli əməliyyatımız olacaq. Gələndə çox çətinliklə gəldim, bura əziyyətlə gəldim. Amma gələndən sonra burada heç bir şey hiss eləmədim. Mənə vurulan iğnədən, gedən əməliyyatda, əməliyyat nəticəsində heç bir ağrı demək olar ki, ancaq sadəcə olaraq hiss elədim ki, nəsə elə bir qaşıyırlar içəridə. Ağrısız, heç bir şeysiz. Yəni, bir çətinlik görməmişəm. İndi bu saata qədər ki, əməliyyat gedir. Heç bir ağrı hiss eləmədim. Özümü də yaxşı hiss eləyirəm. Bu əməliyyatda sadəcə olaraq, ancaq bura uzanmağı bilirsən. Və s. buradan uzanandan sonra heç nə hiss eləmirsən. Heç edən xəbərin olmayacaq. Əməliyyatları əvvəldə görmüşsün mü? Sizin əməliyyatları mən televizor ekranda izləmişdim. Sizin foyada da izləmişdim. Bir də sizi sosial şəbəkədən də izləmişdim. Gəlməyimə də peşman deyirəm. Əməliyyat çox gözəl keçdi. Necə oldu, necə qutardı, heç bu barədə heç məlumatım olmadı. Düzdür, mən ayıq idim o əməliyyat zamanı. Amma heç bir ağrı hiss eləmədən. Əməliyyat keçdi, 20 dəqiqə civarında əməliyyat olundu. Sonra məni palataya yerləşdirdilər. Rahat olmuşam, gecəni də rahat yatmışam, səhər də durmuşam. Mən bura gələndə iki qat gəlmişdim, ayaqlarımdan tutub dizdən gəzirdim. Gəzə də bilmirdim, düzdən gəldim, bura çıxdım. Dünənki gün, bugünkü gün ərzində məndə çox şey dəyişdi. Mənim əhvalım düzəldi. Mən bir növ ayağa qalxdım, yeriməyə başladım. Mən insanlara da üst tutub deyirəm ki, bab dediklərim həqiqətdir. Bundan çəkinməsinlər, vaxtında müraciət eləsinlər. Əli Osman doktorun əli düşərlidir, çox gözəl həkimdir, Allah ona canına sağ eləsin, mən minnətdaram. Heç kim çəkinmədən gəlib müraciət eləsin, bu əməliyyatdan da qorxmasın, heç bir ağrısı filanı yoxdur. Allah şəfa versin, yolunuz açıq olsun, xalqımıza da yaxşı xidmət edin inşallah. Çox sağ olun.